Bel yırtığı müasir zamanda tez-tez rast gəlinən bir xəstəlikdir və fəqrası diskin zədələnməsi ilə müşahidə olunur. Bel yırtığının ölçüsü insanları qorxutmalı deyil, çünki bel yırtığının ölçüsü deyil də onun harda yerləşməsi vacibdir. Və bel yırtığının əlamətləri ayaqlarda keyimi hissi, gecə ağrıları, üşümə hissi və əzələ zəifliyi ilə müşahidə olunur. Bel yırtıqlarının düzgün və vaxtında müalicə olunmadıqda, hətta əlilliyə qədər gətirib çıxara bilir. İnsanlarda ağrılar o qədər şiddətli ola bilir ki, hərəkət məhdudluğundan gündəlik rutin işlərini görə bilmirlər. Bel yırtıqlarının müalicəsində cərrahi müalicə heç də həmişə effektiv olmur. Bir dəfə cərrahi müalicə alan pasiyent növbəti dəfədə cərrahi müalicəyə müraciət edə bilir. Lakin bel yırtıqlarının əsas müalicə üsulu, effektiv və müasir müalicə üsulu olan osteopatiya və proloterapiya ilə bel yırtıqları bir dəfəlik aradan qaldırılır və onurğa sütununun, ümumi bədənin biomexanikası düzgün normaya qaytarıldığı üçün bel yırtıqlarının təkrar ağırlaşmaları və yenidən yaranması görülmür.